Ermənilər öz mədəniyyətsizliklərini bu dəfə ABŞ-ın Kaliforniya ştatının San Francisco şəhərində göstəriblər. Bütün sahələrdə Azərbaycana uduzduqlarını anlayan düşmən, indi də gecə vaxtı Azərbaycan Mədəniyyət Evinin divarına boya ilə öz əxlaqlarına uyğun sözlər yazıblar. Təhlükəsizlik kameralarına düşən görüntüdə bir erməni gecə vaxtı Azərbaycan Mədəniyyət Evinin divarına əxlaqa uyğun olmayan sözlər yazıb qaçır. Onun bu əxlaqsız hərəkətinə görə San Francisco polisi onu axtarıb tapdıqdan sonra təbii ki, o cəzalanacaq.